Geyimimiz, Aziz müəllimlərimiz, hörmətli valideynlərimiz, istəkli balalarımız, bu gün 2019-2020-ci ilin son günlərdir. Bu gün 51 nömrəli məktəbin növbəti buraxılışıdır. Bugünkü şagirdlərimiz, onlisi şagirdlərimizin məzunlarıdır. Mən bu gün münasibətilə sizin hamınızı təbrik edirəm. Müəllimləri təbrik edirəm, valideynləri təbrik edirəm. Gələcək həyatınız, gələcək yolunuz, həmişə keyfiniz. Düzdür, bu gün biz çətin günləri yaşayırıq. Bu gün bizim hamımız üçün, bütün Azərbaycan üçün, dünya üçün çətin günlərdir. Amma arzulayırıq ki, bu çətin günlərdə, bu sınaqda biz yaxşı çıxar, almaca çıxar və təhsil verdiyimiz uşaqlarda təhsil verir. Gələcək həyatlarında bizim maliyyətlə qalmasın. Mən sizin hamınızı təbrik edirəm, bağlamazıram. Hamınıza bol şans arzulayıram. Arzu edirəm ki, gələcəkdə səsiniz yüksəklərinə gəlsin. Harada olursunuz olun, harada işləyirsinizsə işləyin. Hansı sənətli, hansı peşəni seçirsinizsə seçin. Həmişə hər bir işin öhdəsindən şərəf edirəm. 51 nömrəli məktəbin adını unutmayın. Biz müəllimlərlə, valideynlərimizlə, hamımız sizinlə fəxr edək. Mən hazırsınız, gözəl olacaqlar. Hamınıza bol şans, can sağlığı. Yolunuz açıq olsun. Öpürəm hamınızı. Deyirəm sizə əziz şagirdlərimiz. Sizlərə artıq şagirdlərimiz yox, məzunlarımız deyə müraciət etmək istəyirəm. Təbii ki, bu günü biz, valideynlərimiz və siz özünüz çox böyük coşquyla gözləyirsiniz. Çox təəssüf olsun ki, sizin son zənginiz belə bir nəfəs alınmaz. Sizə bu çətin gündə boş günlər arzulayıram, sağlam günlər arzulayıram, tələbə artıq qazanmaq lazımdır. Bugün sağlamsınız. Sizin tələbə adına qazandığınız 15 dəqiqlərdə sağlamsınızdır. Ən son birincilər, bugün sizin həyatınızda qeyri-adi bir gündür. Hər ilkindən fərqli olaraq bu il siz 11-cilərin qismətinə, taliyinə bu cür son zəng keçirmək yazıldı. Hər halda həyatdır, hər şey ola bilir. Amma iş burasındadır ki, bugün doğrudan da siz həyatın astanasındasınız. Bugün siz 11-ci sinifi bitirirsiniz. Kədərli, ağrılı, acılı, həyəcanlı, məsuliyyətli günləriniz geridə qalır. Siz daha məsuliyyətli, daha tələbkar bir həyata atılırsınız. Mən sizin hər birinizə bu həyatda büdrəməməyi, dözümlü olmağı, səbirli olmağı, müstəqil olmağı arzu edirəm. Arzu edirəm ki, ürəyinizdəki arzularınız həyata keçsin. Hər birimizin səsimiz ali məktəblərdən gəlsin. Biz də bu xəbərləri eşidək, sevinək. Dünyamız salamat olsun. Dünyamızı Allah Taala bu bəladan xilas eləsin. Və siz də sentyabr ayının 15-də könül xoşluğu ilə qəbul olduğunuz ali məktəblərin qapısından içəri girəsiniz. Hara gedirsiniz, harada olursunuz olun. Bizləri 51 nömrəli məktəbin pedagoji kollektivini də unutmayın. İnanın ki, bizim hər birimiz sizləri ananız qədər çox sevirik, sevəcəyik. Hər birimizin yaxşı sədanızı eşidəndə ürəyimiz fərəhlə dolur. Bilin ki, 51 nömrəli məktəb, onun kollektivi heç vaxt, heç vaxt sizləri unutmayacaq. Sizin hər birinizi ürəkdən təbrik edirəm. Bağrıma basıram, doya-doya sizin hər birinizi ötürəm. Əli şagirdlər, sizlərə hamınızı qəbul edirəm. Bu günə siz artıq məktəbimizin şagirdlərindəyiniz.